Bir də va tabeinlər. Tabeinlər kimlərdir? Tabein peyğəmbəri görmədən onu qəbul edənlər, yəni sahablardan sonra gələnlər. Bəs bunların fikri nədir? Bunların fikri bəzi sahabelər kimi, diləki yox, oruç tutmaq olmaz. Adları var: Sədir müsəbbib məbələləri var burada. Mən başa düşəndim, e, deməli İbn Həzimin kitabı var, Əl-Məhəlla kitabı, orada var əsərlərim. Sahabələrin fikri var, təbəllələrin fikri var. Bir-bir e, arasında fikrləri var, yəni tutun, bəzi, tutun, orada hamısı qeyd olunub. Əta adında bir şəxs, Suheyr, Zührdən sonra Zührü Şəəbi. Sonra burada e, Məhəmməd ibn Əli, ibn Hüseyn, ibn Əli ibn Əbil-Taleb əleyhissəlam. Deməli, Məhəmməd Əlinin oğlu Hüseyn, Hüseyn oğlu Əli, 4-cü amasının oğlu Məhəmməd. Məhəmməd Əlinin nəticəsi. O da həmçinin, deyək ki, bəli, həmin gündə oruşmalıq qadağandır. Sonra Qasım ibn Məhəmməd ibn Əbu Bəşir, Əbu Bəşirin nəvəsi, Qasim, onun da fikri üzrə hesablayım. Deməli, Yunus ibn Ubeyd Bu da tabeinlər nəzəri, deyirlər ki, bəs tutmaq lazım deyil. Əhlüs sünnənə fətvaları, bunlar da deyək, çəkilə bitirək. Gələn dəfə biz araşacaqıq ayə və hədislərimizi. Mənbələr də var burda. Deməli, mən bu revatı oxuyacam. Cəssas deyir ki, Bizim sahabeləri buna qaildirlər ki, yəni bunun qəlb edirlər ki səfərdə oruç, yəni səfərdə orsusdmaqlıq tutmamaqdan əfzəldir. Yəni yeməmək, yeməşən üstündür. Yəni oruç tut. Tutmaq daha üstündür. Malik və Suri deyirlər ki, səfərdə oruç bizim yanımıza daha sevimlidir. O şəxsə ki, taqəti var tutsun. Şafilə deyillər ki, əgər səfərdə oruç tutsa, icazəlidir, kifayət edir. O o zaman orucun səfərdə e, fəzilətli olmasına bir dəlildir. Sarxeşi deyək ki, deməli tumuhur, zumhyançi bütün alimlərin nəzəri səfər oruç məğlup deyir. Cazd. İbni Qutamə. Bu da həmsindir. Öz fikrim. Deməli budur ki, musafirin hökmü xəstə kimidir. Yəni necə xəsə tutmayacaq. Musafir həmişə orucun tutmayacaq. Və onun mübah iftarın mübah olmasında və kərahətli olmasında Yəni orada e, iftarnı yeməyərsən, iftarnı yeməyirsə Bədi. Atımla yeməyə iftar gətirlər ifadəsi termini. E, səfərdə sandır olanda onu deyə yeyərsən və yaxud yeməyəsəm, o barədə məhcurluq hökmü də var. Və əgər səfərdə oruç tutsa Bədi. eee muzdidi, yəni şuat lir. Yəni daha bu tutub da bu bir nəzər də var. Fəqət bəzilər ki, hə bunun cəzası var. Bunun qəzanı var. Nüfələ fərqli fikirlər var. İftar səfərdə əfzəldir. Yəni yeməkliş səfərdə əfzəldir. Tutsa onun cəzası nədir? E, deməli, qəza. Sonra e, Əbu Hanifə və Maliki və Şafii bu üçünə əhlüsünnə alim deyillər ki, səfərdə oruç tutmaqlıq əfzəldir. Yəni daha yaxşı tutasan. Kimün üçün o insanınki onun qudreti vardırsın. Baxın çox məğdidir. Mənim nə qaranqalıq. Quranda açıq-açıq Allah deyir ki, oruç tutma. Bu gedir ki, hə, tutmamaq daha əfzəldir. Əvəsla söz-savaşın olmadı. Ki sən ora müəyyən bir nəsəvi yaraşıq bəzəyə qoyasan. Çün sən bu danışığından belə çıxır ki, digər yəni, müstəhəbbiddə tutmayasan səfərdə. Müstəb roh kimi yoxdur. Burda əmr hökümü var. Allah desə, səfərdə olduğun tutma vəssalam. Sən-sənçi yox. Hə tutmama daha e, əfzəldir. Orud oru, oru tutmaysan, am savaşdı falan. Bu axı Allah deyib də. Mən bir hədis dedim bitirək. Tot bizim qan, mövzumuz qalmayıb. Gəl və inşallah bizimki rivayətlərdən mən qısa-qısa deyim rivayətlərdən eee fitsin. Mə bu həcidin sonra baxaram bura vaata görüm bura bir şey qalıbsa, hə, qalmasa bitirərik də. Deməli hədis var. P e, İmamın Sadiq əleyhissalam söylüyü peyğəmbərimizdən ki, peyğəmbərimiz buyurur. Mənbə Vəsalə Şiə. Şiə kitabıdır. Allah Taala mənə və mənim ümmətimə mən və mənim ümmətimə 1 kəramət, bir kərlilik, bir, bir izzətlilik, bir sevgi nümunəsi olaraq bizə bir hədiyyə verdi. 2 bizdən qabaq heç bir ümmətə bu hədiyyə verilməyib. Mülə peyğəmbər nə hədiyyədir o ki, bizə verli, bizdən qabaqki ümmətlər o hədiyyəni Allah verməyib? Dedi, səfərdə iftar eləmək, yəni səfərdə yemək, yəni səfərdə oruz tutmamaq və səfərdə namazı ikrəkət qılmaqlıq. Bu Allahın hədiyyəsidir. Kim Allahın hədiyyəsini qəbul eləməsə, sanki Allahın hədiyyəsini radd etmiş kimi bir insandır. Təbii ki, kim Allahın hədiyyəsini radd eləsə, ən azından əmrindən boyun qaçırmış mənasındadır. Sonra vaizlər başlayır, vaizləri gəyən əfə inşallah. Bunlara dedik nabavi hadisdə qaldımışı və bu bir şey qalmadı. Bəzən mə təkrardır, mən ola hamı çıxartmışam burdan ki, e, təkrarlı cümlə olmasın burda. Bu qədər bu dərsdə yığınlaşdır dərsimizi. Başqa mövzu keçmək olar, başqa mövzuya mən danışa bilərəm. Sadəcə də e, mövzu mövzü qarışmasın deyə bu günə kifayətlənmə ə e, bu günkü mövzumuz səfərdə e, orucun hökmü idi. Məsələlər arasında təkərləmiş. Şiəyə nəzərən əsasən səfər oruçmalıq olmaz. Sünnələr nəzərə iki hissə bölünür. Bəzi Şiə kimidir. Deyirlər ki, səfə, səfər oruçmalıq olmaz, bəlkəcə yox tutmaq olar. Sahabilər, tabeinlər həmçinin. Sahabələr deyirlər ki, oruçmalıq olmaz Şiə kimi deyirlər. Tabeinlər də həmçinin deyirlər ki, səfərdə oruçmalıq olmaz Şiə kimi bu umumi rivayətlərdir. İndi mümkün gələmiz oxuyanda qarşı-gələcək bəzi rivayətləri var səhabələrdən və yaxud da nə bilim bu tabeinlərdən. Bizincə tutmalısan. Nə rivayət oxuyacaqsa qısa qısa və sonra da va ayən uyğun gəlir, gəlmir. Hədis etibarlı da etibarlı deyil. Bir qədər təhlikli məsələdir və amma həm çox məlaqətlə alışmadım ki, biz belə savad baxımından bilək ki, e, həqiqətən də e, heyəət hasətidir. Əyəmisnən yəni, özümüz çıxarış eləyə bilərik. O üçün çalışaq ki, e, belə məsələn nə dedilər biz elə gəbəlləyə özümüzdə ayarı oxuyaq. Adəm məlum olur ki, məsələn əyyəməm məədudət. Tərcüməsi: e, "Fəəidətun əyyaman uxar." Səfərdə olanda və xəssə onda tutmadın orucun qəzası var. Arıcıldı, bax bu ay ayda arda sözü yoxdur. Deyir, iddəsi qalan günlərdə də. De. Deməli ki, Ardıcıldı. Ona görə Ardıcda orada şəhər deyil qəzasında. Ya yəni, özümüz də adi adam müəmmir çıxarışlı iliyaf kimi özümüzü bildirəyik, təbii ki, sənətlərimizlə başımıza yox. Biz bunu bacara bilərik. Allah namaz, oru, duamızı qəbuləsin. Allah bizim bu Ramazanımızı sonuncu Ramazan eləməsin. Və bu gün 1 aprel, sabah 2 aprel, sabah 3-ü əhyadır. Allaha xoşdursun ki, Allah bizə bu əhyanı qismət elib ki, sanki bizim bağışlamağımız üçün də bizə bir yerlə bir şans verdi. Ki sən yenə fürsətin var, sən bu ilə sağ qaldın, ölmədin. Bu qapı sənə açılıb, imkan var ki, sən özünü bağışlatdirasan. Allah hamımızı qəbulun bağışlasın. Allah 12-ci hamımızın gəlin tez açılsın. Allah namaz, oruç, dua və əhyamımızı qəbul etsin. Amin. Allahumma salli ala Muhammadin va ala Muhammad. وعجل فرجهم